Əmək haqlarını qarşılayanlar üçün bu xəbər əsl fürsət olacaq. Belə ki, insanlar Bank of Baku-dan əmək haqlarının 10 mislinə qədər kredit götürə biləcəklər. Bank of Baku maaşını kartla alana 10 mislinə dək kredit bizdən kampaniyasını davam etdirir. Əmək haqqını istənilən bankın kartı ilə alan vətəndaşlar bu kampaniyadan faydalana bilərlər. Yeganə şərt əmək haqqının 500 manat və daha çox olmasıdır. Kampaniyamızda faiz dərəcəsi müştərinin maaşından asılı olaraq 22%-dən 26%-ə müəyyənləşdirilmişdir. Kampaniya çərçivəsində müştərilər maaşın 10 mislinə dək 20 min manatdan çox olmama şərti ilə kredit əldə edə bilərlər və bu krediti 48 ay müddətinə banka qaytara bilərlər. Kreditin alınması üçün banka şəxsiyyət vəsiqəsi, iş yerindən arayış və ya maaş kartının hesabından çıxarış təqdim edilməlidir. Qeyd edim ki, bu krediti almaq üçün bankda tarixçəsi olmayan müştərilər 5000-dən yuxarı, bankda tarixçəsi olan müştərilər isə 7000 manatdan yuxarı zamin təqdim etməlidirlər və komissiyon haqlarında da biz kifayət qədər ciddi endirim etmişik. Belə ki, tarixçəli müştərilər 0%-dən, bankda tarixçəsi olmayan müştərilər isə 3%-dən başlayaraq komissiyon haqqı ödəyəcəklər. İyunun 30-una qədər davam edən kampaniya çərçivəsində kredit alan müştərilərə pulsuz bol kart və dostlar klubu kartları veriləcək. Mərkəzi